İmzalanan sazişə əsasən İSESCO üzvü olan ölkələr Azərbaycanın rəqəmsal ticarət qovşağına çevrilməsini dəstəkləyəcək. Eyni zamanda elektron imzaların qarşılıqlı olaraq tanınması istiqamətində işlərə başlanacaq. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirdi ki, bu memorandum Azərbaycanın ticarət qovşağı kimi mövqeyinin güclənməsinə, xarici ticarət əməliyyatlarının genişlənməsinə və sürətlənməsinə kömək edəcək. Rəqəmsal ticarət qovşağı bir tərəfdən elektron imzaların qarşılıqlı tanınması, Azərbaycanın elektron imzalarının, o cümlədən asan imzanın xarici ölkələrdə təqdim edilməsi, qeyri-rezidentlərə Azərbaycanda müəssisə açılmaq üçün imkanların yaradılması, Azərbaycanda ixracın vahid pəncərəsinin təşviq edilməsindən bağlı məsələləri əhatə edir və bütün bu məsələlərdə İslam dünyasında həm təhsil, həm mədəniyyət və həm də ki, texnologiya və elm sahəsində çox nüfuzlu bir qurum olan İSESCO-nun əməkdaşlığı bizim üçün çox vacibdir. İSESCO-nun baş direktoru Əbdüləziz bin Osman Əl-Tüvecri Azərbaycanın ən son texnologiyaları tətbiq edən müsəlman dünyasının pioneri olduğunu qeyd etdi. Bildirdi ki, bugün dünyada Azərbaycan brendi olan Asan tanınır və bütün insanlar bu brendi məhz Azərbaycan dilində səsləndirir. Bugün müsəlman ölkələrinin bir çoxunda müharibədir. İnsanlar qaçır. Onların getdikləri yerlərdə isə onlara təhlükə kimi baxırlar. Azərbaycan isə regionun lideri kimi inkişaf edir. Güclü, sabit, çiçəklənən bir ölkədir. Digər dövlətlər üçün nümunədir. Anlaşma memorandumuna görə Azərbaycan İSESCO-nun üzv ölkələrində elektron imzanın yaradılması üçün öz təcrübəsini bölüşəcək, eyni zamanda kadr hazırlığı sahəsində dəstək verəcək. Bundan sonra imzaların qarşılıqlı tanınması nəzərdə tutulur. Sonrakı mərhələdə isə Azərbaycan və İSESCO üzvlərinin üçüncü ölkələrin elektron imzalarını tanıması məsələsinə baxılacaq.